Əziz müəllimələr və şagirdlər, sizləri salamlayırıq. Bugün bildiyiniz kimi 26 fevral Xocalı faciəsi günüdür. Bu tarix Azərbaycan tarixində bu gün Azərbaycan tarixində qan yaddaşı olaraq qalmış və qalacaqdır. Bu gün Azərbaycan bəşəriyyətində baş vermiş ən dəhşətli günlərdən biridir. Xocalı soyqırımı. Ermənistan və Rusiya silahlı qüvvələrinin Xocalıda yaşayan dinc əhaliyə qarşı törətdiyi soyqırım. 1992-ci il 25-26-sına keçən gecə Ermənistan silahlı qüvvələri Rusiya 366-cı motatıcı silahlı qüvvələri ilə Azərbaycan daxil olmuş və Xocalıda yaşayan dinc əhalini qətlə yetirmişdir. Bunlardan 8 ailə tamamilə məhv edilib, 25 uşaq hər iki valideynini itirmişdir. 610 şagird hər iki valideynini, 1275 insan isə əsir götürülmüşdür. 130 uşaq valideynlərindən birini, 76 uşaq isə 487 nəfər isə yaralanmışdır. Əsir götürülənlərdən 150 nəfər, o cümlədən 68 qadın və 26 olan uşaq isə taliyə bu günə qədər də məlum deyildir. Bununla belə indi isə sizə 2 asır şagirdi olan İsmayıllı Atabəyin Xocalıya həsr olunmuş şeirini dinləyək. Xocalı ağlayın dağlar, ağlayın, uca zirvələr ağlayın, Xocalının ah fəryadı kəsməyir, siz də ağlayın, köşkü sinəni dağlayın, Xocalıya yas bağlayın. Ağa desin Azərbaycan, cahan eşsin səsini, Xocalıda axan qanı, ahla çəksin qüssəsini. Ağla Azərbaycan, ağla, Xocalını ağla, sinə dağla, qara bağla. Ağla Xocalını ağla, ağla Azərbaycan, ağla. Abitin qəzəb gəlsin, yurtdan bir savaş səslənsin. Silahlanaq, yaraqlanaq, düşmən canına at salaq. Xalqım savaşa yollanaq. Qan çöşməsə qisas olmaz, kədər qüssə heç vaxt olmaz. Xocalı qisasa səslən, milləti savaşa səslən. İndi isə 8-5 sinif şagirdlərinin Xocalıya həsr olunmuş səhnələrini sizlərə təqdim edirik. Fevralın 25-dən 26-sına keçən gecə ermənilər dinc əhaliyə hücum etmişdilər. Ətraf zülmət, qaranlıq, sanki həyat durmuş, dayanmışdı bir anlıq. Hər kəs düşmənlərdən qaçıb meşə ilə gedirdi. Gənc qızlarımız, analarımız, qoca və qadlarımız, hər kəs qorxu içində idi. Analarımız çox pərişan idi. Onların gözlərində kədər çıxışlar var idi. Susun, susun, sakit olun. Qoyun düşmənlərimiz səsimizi eşitməsin. Hər kəs güllə səsini eşidib çox qorxurdu. Artıq heç kəsin taqəti qalmamışdı. Hava çox soyuq idi. Ağaclar, çollar, onların paltarlarına cıq cıq eləmişdi. Nənəcan, qızlarım, gəlinlərim, mən yaşlıyam. Mənim artıq taqətim qalmadı. Siz məni qoyun gedin. Qoyun mən öz doğma vətənimdə ölüm. Yox, nənə, yox. Səni qoyub gedə bilmərim. Artıq hər kəs səssizcə gedirdi. Ancaq körpə sakitləşmirdi. 300 Ancaq körpə sakitləşmirdi. Ay Allah, ay Allah, bu uşaq niyə ağlayır? Sus, sus, balam, sus. Gənc qızlarımızın, gənc gəlinlərimizin namusu üçün onların namusuna ləkə gəlməməkdən ötəri sus. Ana, mən sus. Ay Allah, ay Allah.
Allah, məni bağışla. Mənim günahımdan keç. Mən bu uşaq susmasa, mən bu uşağı özüm susduracağam. Mənim oğlum böyüyəcəkdi, əsgər olacaqdı. Vətənini qoruyacaqdı, indi həyatda yoxdur. Duz bastılar yarama. Layla, xocalım Layla. Düşdüm güllə barana. Layla, xocalım Layla. Namərdi kim çağırdı? Göydən ölüm yağırdı. Dillə demək ağırdı. Layla, xocalım Layla. Sonra onlar geri qayıdanda ana oğlunu vurulmuş görür. Ana oğlunu görüb pöncədədir. Oğlum, nə olubdu sənə? Anacan, ana, bağışla məni. O əclaflar səni dəmi vurdular. Sizləri qoruya bilmədiyim üçün bağışla məni, ana. Oğlum! Oğlum! Qana bax, ay Allah, selə dönüb. Xocalım qanlı bir gölə dönüb. Bugün cəhənnəm yaşayıram mən. Müsibət hesabı daşıyıram mən. Tək qalıb vuruşdun darda çətində. İki müqəssir var müsibətində. Daşnaq canilərlə daxilə qurdular. Mərmi yağdırdılar, püskü qurdular. Döndün yaralanmış mərdə Xocalı. Bu qan qalmayacaq yerdə Xocalı. Nəsə qəmzananı məsum körpəni. Sinəsi ateşə hədəf tuş oldu. Bakıya çatanda harayın sənin. Sandım ki mənim də dərim soyuldu. Alışdı yerdə səmədə Xocalı. Bu qan qalmayacaq yerdə Xocalı. Birləşib qələbə salmasak əgər, sənin qisasını almasak əgər, demək nə dövlətik, nə xalqıq onda, batarıq zamanın burulğanında. Bir də söyləyirəm, bir də Xocalı, bu qan qalmayacaq yerdə Xocalı, bu qan qalmayacaq yerdə Xocalı. Səni hər andığımda dolar gözlərim axı, buludlar tək çövrəlib, qan ağlayaram axı. Küsü yetmir dilimin mənim heç söyləməyə, hər əziyyət zülümə. Sən necə dözdün axı, danış şəhidlərindən, iki günlük körpəndən. İki cürlük çörpəndən. Qoca cavan baxmadılar, Allahdan da qorxmadılar. Neçə cana susadılar, qaldı analar yaradı. Can Xocalı, can Xocalı, vətənindən fərik düşdü. İllər, aylar ötüşdü, məzarlıqlarda görüşdü. Sinəsi dərdi qubardı, can vay Xocalı, vay Xocalı. Əsir düşdü ana bacı, bu dünyada böyük acı. Hamımızın bir möhtacı, sən olmuşsan can Xocalı, can Xocalı. Mən qoynumda doğuldum, sən içimə köçmüşsən. Nağıl dili olmasın, qıl körpüdən keçmişsən. Nəyinə güvənmişəm, nəyinə and içmişəm. Toyuna, bayramına bir vaxt salam verərdim. Salam, Xocalı dərdim. Məni daş tək gündələ, məni qum kimi yoğur. Bu dünyanın havası məni dörd əlli boğur. Üzümə bahar doğmur, üzümə payız doğur. Əlim əlinə dəysə, ayağını öpərdim. Salam Xocalı dərdim, sağ ol Xocalı dərdim. Layla Xocalım Layla, düz bastılar yayana. Layla Xocalım Layla, düşdüm günlə bayana. Layla Xocalım Layla, naməydi kim çağıydı? Göydən güllə yağıydı, dillə demək ağıydı. Xocalım Layla, daş üstə daş mı qaldı, salamat baş mı qaldı, gözümdə yaş mı qaldı.
gizləyib zaman sirrini. Dəyişib dünyanın işi amalı. Deyirsən yetişib qiyamət günü. Bədənsiz kürək əsir qocadır. Bədənsiz kürək əsir qocadır. Səh gəldi fevralın 26-sı. Al qalı qərq oldu. Al qalı qərq oldu. Bulaqlarda su. Qəfildən quruldu bir yurdun yası. Bir kəsə çatmadı səsim qocadır. Od düşdüm, od yağdı, el düşdü, küyə təşmişəm. Nalələr, fəryadlar düşdü şəhərə.